Ev sizin, sir bizim. Yenə Kürət müəllimin ailəsində. Kürət müəllimin sevimli nəvəsi artıq yatır. Kürət müəllim, Nazım Hikmətin bir fikri, ya şeirdə, ya fikirdə o yadıma düşdü. Deyir ki, mən ömrümdə heç zaman yalan danışmamışam, yalnız qadınlardan başqa. Və siz? Mən ömrümdə, həyatımda heç kəsə anlatmamışam. Qadınlardan başqa. Yalan danışmamışam desəm düzdür öyle, çünki Nazım belə orada düz demir, çünki gəlişi gözəl sözdür, yaxşı sözdür. Amma insan həyatında heç şübhəsiz mütləq haradadırsa, bəlkə elə ədaləti, haqqı qorumaq üçün bir dəfə, iki dəfə yalan demiş olur adam. Əksinə görə qadınları anlatmıyorsan, çünki onları anlatmaqdan əsas şey yoxdur. Cezmin, dolanışınız necədir? Yəni, bu zamanda, bu vəqatda dolanışıq? Valla biz, deyirlər gəlmiş, o vaxt yaxşı idi, ya bu vaxt yaxşıdır. Məsələ var ki, biz çətin günlər də keçirmişik, elə o vaxtın özündə də. Yəni, mənim kitablarımda çoxlu bu alanda da çətin günlərimiz olub. Pul almışam, pulu qaçdıb qutarmayınca şeir yaza bilmirdim. Hələ ki, pulu qutardı, başlayırdım. Ondan sonra fikirləşməyə, çünki tox qarından şair olmaq çətin şeydir. Tox qarın olanda beyin kütləşir, beyin fikirləşmir və ürək də o qədər həyəcan keçirmir. Onda da şeir yaramır. Mən həmin işə çalışmışam ki, şeirin tez, pulun tez ötəsindən gəlib qutarım. Ondan sonra da başlayıb evdə pulsuzluq, acdır, çətinlik çəkmiş. Yəni, bu çətinliklər bizim üçün ayrı şeydir. Fikir etməm, nə zamansa yenə belə bir ifadəniz vardı. Rüşvət kürəyimizə arxadan vurulan bıçaqdır. Belə bir ifadə idi. Heç zaman rüşvət verməmişsiniz özünüz. Yox, mən belə bir imkanım da olmayıb və elə bir adam da olmayıb ki, məndən rüşvət alıb. Elə şeylər xahiş eləmişəm ki, elə indinin özündə də çox yüksək vəzifəli adamlardan. Onlar da görür adamları tanıyırlar. Elə şeylər ki, o adam bu iş üçün ala bilərdi 10 min dollar, 20 min dollar, 50 min dollar. Mən bir kəlmə sözümü düzəldirəm. Çox, yəni, təlatümlü bir ömür yaşamışsınız. 60-cı illər, 70-ci illər. Yəni, indi kimsə öləsə də, yalnız öz bədənində, öz ruhunda o zamanı hiss edən adamlar bunu yaşadı və bunu söyləyə bilərlər. Yəni, bizim üçün, bizim nəsil üçün o zamanlar artıq bir keçmişdi, çox müəyyən bir zaman, amma sizin daha keçmişli zamanlarınız olur. Sirlərinizi kimə deyiriz? Hamıya. Həmişə açıq olmuşam. Özlə, o vaxt elə idi ki, elə bilirdin ki, üç adamdan ikisi buyurub xəbər verir. Amma yenə deyirdim də, bir deyirsin dəmirdim. Onun da işi oldu. Mən də deməsəm, o geyib nə deyəcəyir. O, mənə bürəndə niyə qalıb yarasın? Mən demişim ki, sirrini saxlamamışam, gözümə dərd atmasın. Demişim, mən nasıl çəkmişəm olmaq? Məsələn, kimsə öz sirrini sizə söyləyəndə, siz o sirrini saxlaya bilirdiniz. Mən o saat unudurdum onu, ki, sonra məndən soracağımdan deməyəm. O saat unudurdum. Kimin məndə sirr olub, hamısı unudulub gedir. Yəni, o deyib gedən kimi çıxıb gedir. Mən gedim, mənə deyib ki, mən kim etsə çatdırım. O, mən unutmuşam onu. Həyat yoldaşınıza da söyləməmişsiniz. Heç kəsə. Heç kəsə. Lab, kim o? Yəni, sizə əzab verir, müəyyən bir adam gəlib sizə nəsə bir şey söyləyib və bu sizə əzab verir ki, yəni, bundan xilas olmaq verməyib, yanlış. Çünki unutmuşam. Unutmuşam. Heç kəsə olub, olmayıb bir şey. Mənim bu əlim ağrıyanda, deyirəm ki, bu əlim yoxdur. Bax, çıxırsın özünə qarşı. Qışqırsın ağzında, dişim ağrıyanda deyirdim ki, dişim olandı. İndi protezdə protez ağrımır. Ama ağzında dişim ağrıyanda deyirdim, sən yoksan. İndi kışkır ne kadar kışkırırsın. Fikret Mənim, əvvəlcə də söylədiniz ki, kızınız bestekarlı, yani mahnılar yazır. Ben çok sevdiğim, yani sizin şiirlerinizi de mahnılar yazır. Elə əsasən oradan götürür kitapta, oturur piyanonun yanında yazır. Mənim şeylərim əsasən. İstəyərdiniz ki, nəsə bizim üçün tamaşaçılar üçün nəsə ifa eləsin? Mən çox istəyərdim, onu qulasın, özə ifa eləsin, bir dənə bağlısın. Təzə mahnı günə bir.
De, kargaya dediler ki git, en güzel kuşun balasını getir. Kuş balasını getir. Gitti o kadar fırına, o kadar öz yuvasından öz balasını getirdi kendi. Ben gene dedim, bundan yakışsı yok dünyada. Saf geldim güneş doğur, güneş yanır. Ocağı olur, sizin bir ocağınız var. Yani orada tez gelirsiniz mi? Bayağı hanımınız da dedi, sizin garibeliklerinden bağlı. Bayağı yadına çıkmıştı o garibelikleri. Onda garibe bir hasret var. Seher durur, çıkır balkona. Havaya bakır, biraz fikirleşir, gelir içeri, deyir ki, dur gidelim rayona. Deyirəm, ahı, hiç rayon meselesi olmuyor, böyle bir söhbət olmuyorsa. Deyir ki, ben istəyirəm, dur gidelim. Ne demeliyim? Deyirse gidip gitmek lazımdı mütlak. Durup gidiyor. Öyle garibelikler var. Gördüm, o ocağda sizi gözleyenler kimse. Eviniz var orada. Bilirse orada ben edecek adam eğer istese her yerde onu gözleyenler. Yani ev sayırsan sen, demel orada seni gözleyenler. Seninle nasıl der şey? Eğer sen gitmeyi istiyorsan sen, demel orada seni gözleyenler. Adam geri özü, özüne hemşe bir istinad noktası tapsın. O olmasa, ben Ağdaş diyende, bütün rayon küllalda, ben öyle gelir ki, her hansı kapını gidip, her kılını açarak girerim ve oturup orada çöreyim. Bence Ağdaş ayındır. Yani bütün insanlar bu, ben dağlık altayda olmuşum, özür istedim sözüden kestim. Orada kadim Türkler yaşıyorlar. Onlar hele hiçbir dini kabul edemez. Yani İslam'dan gelme orada hiç ne yoktu. Onların garibe kasiyeti var. Gelirdik iki yoldaş altın göle gidende. Dağlıkla gelirdik. Birden görsen ki ağaç kabuğundan böyle bir çadır gibi şeydi. Girirsen çağırırdı, gelindi. Atadı, anladı. Karma karışık bir aile. Sana demir kimse, niye geldin sen? Neçi sen? Yakşı mı değil? Yani yakışsam mı? Bunu soruşayım. Bu salam evesidir. Ve elinde tacili bir kasa, ayran gelir kabağına. Verir onu içirse, bu kalanın da özü içir. Yani ki şirindir. İkimiz bir kabdan içeri şirin olur. Ümmete alalım, bu adamlar bizi tanımıyor. Niye böyle karşılıyor? Bu insanların birbirine münasebetinden gelir. O çalışırıdan bilir ki, yol gelip susuzdu. Da bunu ben niye soruşurum sen kimse? Birinci bunu temin edeyim. Sonra, bu terekemeçiliğinden geldi. Yani sen burada da öyle Bakı'da git erkinden bir kapını. Dök içeri beni valla. Yaman susun ver bir dakika çay ver. O zaman bacanda da diyor, Türk diyor. Sikirlensin çay da vereceğiz sana. Çörek de koyacak. Biraz danışarız sonrasız. Yakın adam. Sonrası her günü o ev olacak senin gözlediğin, gözlenildiğin yer. Sen ne nasıl?
Fikret mən İspan poeziyasından Lorcanı xatırladı. Orada qəribə bir nar, granat yəni həsrəti var. Sizin doğulduğunuz bir ocaqda da yəni meyvələrin, yəni bütün adı, nar. Nar üstünü götürür. Yəni nar üstünü götürür. Mənə bir şey eləmətdik. Nasıl ırzaya baxanda, nədənsə elə bilirdim ki, bu gülövşə nar oxşayır. Rəngində də gülövşə nar vardı. Bir də gülövşə narda bir güləşlik var, bir qəribə şirinlik var. Biz mən onu demək istəyirdim ki, yəni çox qəribə bir şeydir. Mən o adamda, deyirlər Rasul Rıza, acıqladığımda tez gözümün qabağına gülövşə nar gələdik. Ola bilməz. Mən doğrudan da sonradan yaxın tanıyandan sonra gördüm, ondan zərif, ondan şirin, ondan mehriban adam yox. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Yəni sözlü xoşbəxt sayırsın. Vallahi dünyanın bak, həb maşınından dünya səni keçirsə, gələ də, bir təsadüfdən bir şeydir ki, sən dünyaya gəlmişsən, bu dünyanı görmüşsən və yaşamışsın. Sənin dünya dirin yenə də, həb maşınından da keçirsə ki, əzim-əzim eləyib, çiğniyib tollasa da, gəl ahir insan, torpaqda yaranıb, torpaqda olacaq. Amma bunun ikisinin arasında bir ömür yaşamsın və bu dünyanın gözəlliyini görmüşsən. Dünyada güldən, yarpaqdan, adicə böcəkdən böyük möcüzə yoxdur. Şəhəm, hər zaman siz baxıcılarınıza, tamaşaçılarınıza şeir oxumusunuz. İndi ailə süfrəsindəyi. Peki, sonuncu olaraq, bizim üçün də yəni son zamanlar, yəni son vaxtlar yazdığınız bir şeir oxuyasınız. Allah vergisidir insana ağıl, insafla paylayıb onu hər kəsə. Ağılın ayrısı nağıldır, nağıl. Boş şeydir ayrı söz, kim nə deyirsən. Alın yazısıdır, tane də, bax da, dövran da, dünya da bir bəhanədir. Ağılsız olana zaman da, vaxt da, vurduğunuz asiman, yer, bəhanədir. Dünyada amya, açıq yollar. Allah insanları yaradı beyni. Hər kəsin bir dostu, bir düşməni var. O da öz ağlıdır, beynidir, beyni. Ağlı elə gözəl bölübdür Allah. Hər kəs öz payından razı, dinmir. Hər kəsin kasası dolubdur valla. Heç kəs öz ağlından gileylənmir. Yalan uyduranlar artır, örüyür. Ağlından razılar, özündən razı. Bütün bədəməllər bunlar döyür. Budur ağlılarda uydurma yazı. Hər kəsin bəyənib seçdiyi yoldur. Yaxşılı yamanlı işlər, əməllər ağlının hökmünə başlayan quldur. Qulluğunda duran ayaqlar, əllər, Tanrım da çox sevir, insan sevəni. Xoş söz musiqiyə bənziyə bilər. Ayaqlar Məkkəyə aparar səni. Əllərin dünyanı bəziyə bilər. Tanrım ümid adlı işıq veribdi. Ümidi yandıran, söndürən bizik. Allah bu dünyanı cənnət yaradı. Onu cəhənnəmə döndərən bizik. Getməm, çox sağ olun. Bir daha xatırladırıq ki, Söylə sizinlə Fikrət Qoca öz ailəsiyle idi. Və Fikrət müəllim öz sirrini, yəni demək istədiyi, uzun illərdən beri demək istədiyi sirrini sizinlə bölüşdü. Məhz bu şeiriyle.